Mental dəyərlərlə bağlı adət-ənənələr, bu ümumiyyətlə nədir, biz bu haqda danışacağıq və burada bir maraqlı məsələ də var ki, evlilikdə yaşın fərqi var mı? Bu da bizim mental adət dəyərlərimizlə bağlı adət-ənənələrdən biridir. Və bu haqda studiyamızın qonağı həkim nevroloq Qalib Əsədovla söhbət eləyəcək. Qalib, xoş gördük. Çox sağ olun, təşəkkür edirəm. Mən sizə də, o cümlədən tamaşaçılarımıza da sevinç və sevgi dolu bir ömür arzulayıram. Çox sağ olun, minnətdarıq. Və Qalib müəllim, həmişə belə olurdu. Elə bil ki, bu köhnə sinif qaydaları, adət-ənənələri var. Onlar yeniləri ilə elə bil ki, əvəzlənmir dövr dəyişdikcə. Tamamilə yeniləri ilə əvəzlənir daha doğrusu. Və bu, ümumiyyətlə, nəyə gətirib çıxardı? Nəyə səbəb ola bilir bu bizim öyrəşdiyimiz adət-ənənə normalarının dəyişilməsi? Aydındır. Deməli, nədir? Adət-ənənə nə olan şeydir? Ümumiyyətlə, mental dəyərlər nə olan şeydir? Hər bir toplumun, hətta təkcə Azərbaycanın, yox, Azərbaycanın özündə hər bir rayonun, hər bir kəndin, hər bir qurumun, belə deyək, insan cəmiyyətinin müəyyən yazılmamış qanunları var. Hansı ki, mənim atam, anam belə eləyib, babam, nənəm belə eləyib və mən də bunu bu cür eləməliyəm. Yəni, beləliklə yazılmamış qanunlar, qaydalar yaranır və buna biz deyirik adət-ənənələr. O adət-ənənə ki, proqressivdir, bu nəsildən nəsli keçir, gələcək nəsillər tərəfindən də yaşadılır. Mən birazdan bu haqda misallar deyəcəm. Hansı adət-ənənə ki, məhz siz dediyimiz kimi köhnəliyin qalığıdır, onlar yavaş-yavaş aradan çıxır. Belə bir alim var, Frans de Waal. Mən tamaşaçılara da məsləhət görərdim, onun bir kitabı var, Mənəviyyatımızın əsasları. Orada çox maraqlı təcrübələr qoyurlar, adət-ənənənin yaranması ilə bağlı, mentallığın yaranması. Qəfəsə qoyurlar 5 dənə meymun və bu tərəfdən banan asırlar. Və təbii ki, meymunlar bananı sevirlər. Meymunlardan biri hər dəfə yaxınlaşında banana üstünə soyuq su şırnağı püskürdürlər. Və təbii ki, özlərini narahat hiss edir və qərara gəlirlər ki, meymunlar, yaxşı budur, bu banana toxunmayaq. Və onlar orada yaşayırlar. Banan da oradan asılı vəziyyətdə. Bir neçə gündən sonra Frans de Waal meymunun birini çıxardır, yerinə təzə bir meymun qoyur. Təzə bir meymun qəfəsə girən kimi bananı görür, ora yaxınlaşan kimi o bizi 4 meymun tutur ki, hara gedirsən, qoymur onu getməyə. Və hər gün beləliklə meymunları dəyişir və günlərin bir günündə qəfəsdə o meymunlar var ki, onların üstünə bircə dəfə də su şırnağı tökülməyibdir. Amma əvvəlkilər deyiblər, ora toxunmaq olmaz və beləliklə ənənələr davam edir. Və bir neçə ay hər gün meymunu dəyişməyinə baxmayaraq, hər təzə gələn meymun yaxınlaşır, o bizə 4 meymun qoymur onu ki, qaydalar belədir, olmaz. Və günlərin bir günü hansısa bir meymun deyir ki, ümumiyyətlə, əl çəkin məndən, mən bananı istəyirəm və yaxınlaşır, o bananı dərir, qoparır. Bu stereotiplərdən uzaqlaşır, stereotiplərlə yaşamaq istəmir. Və o bizim meymunları görürsən, demək, bananı üzüb yemək də olarmış və bax, bu stereotipləri dağıdan insanlar bəzən cəmiyyəti irəli doğru aparırlar, cəmiyyəti qabağa aparırlar. Məsəl üçün, misal deyim, 60-70-ci illərdə bütün müğənnilər otururdu rayalın yanında, dayanırdı rayalın dayanında, sakitcə romansını, ariyasını, mahnısını və s. oxuyurdu. Və günlərin bir günü Zeynəb Xanlarova gəldi. Səhnədə rəqs edirdi, musiqiçilərlə təmasa girirdi, tamaşaçılarla təmasa, səhnədə bir canlanma yarandı. Yeri gəlmiş yanında dövrdə Zeynəb Xanlarovanı çox ciddi tənqid edirdilər. Amma stereotipləri qırdı. Yeni bir nəfəs gətirdi və ondan sonra artıq rayalın yanında dayanıb oxuyana demək olar ki, rast gəlməzsin. Beləliklə, stereotipləri dağıdan insanlar bəzən cəmiyyəti qabağa aparır. Bəzən sözünü hər dəfə dediniz. Bəzən sözü. Amma elə vaxt olur ki, stereotipləri qırmaq cəmiyyət tərəfindən ictimai çox güclü qınaqla qarşılanır və insanlar onu qəbul eləmirlər. Qəbul eləmirlər və bu adət, bu qayda, bu stereotipləri qıran insanlar tərəfindən qəbul olunmadığı üçün də yaşamır, keçmir və cəmiyyəti irəli aparmır, qabağa getmir. Belə, gəldi indi bayaqlarım siz dediniz, toyla bağlı. Elə gətirək toyla bağlı. Cehiz vermək adlanan bir adət-ənənəmiz var. Bizim Azərbaycana xas olan bir adət-ənənədir. Yaşayır. Niyə? Çünki faydalıdır. Yeni evlənən gənclər maddi vəziyyəti yaxşı olsun deyə, daha əziyyət çəkməsinlər deyə, atalar, analar müəyyən mənada vəsaitlə kömək edir ki, yeni gənclərə dəstək olsunlar, yaşayır. Amma bir adət var idi, bilmirəm, sizin dövrünüzdə olub yoxsa yox, vaxt vaxtı toylarda pulu səpirdilər insanların başına, belə şabaş kimi belə. Mən görmüşəm onu, rayon toylarda görmüşəm. Səpirdilər. Yaşamadı, qalmadı.
olmadı. İndi siz öyle şeyi rast gələ bilməzsiniz. Çünki kənardan pis görünürdü. Belə lovğalıq kimi görünürdü və ona görə bu adət qalmadı. Belə lovğalıqdır, yəni görünmürdü. Yəqin ki, lovğalıqdır, yox şəfa. Təbii ki, və çünki indi artıq pula qarşı münasibət də bir qədər şüurlu olub insanlarda. Qalib müəllim, gəlin biraz bax evlilikdə bu yaş həddindən danışaq. Nənələrimizdən eşitmişik ki, daha böyük yaşda insanla ailə quran xanımlara daha çox tövsiyə edirdilər ki, biraz özündən böyük olsun, böyüyə gedənin ömrü yaxşı olur, daha rahat yaşayır, daha gözəl yaşayır. Yaşayır, quyruq yiyər, bəli, yiyər. Mən onu demək istəmədim. Hə. Yəni, bunu eşidə-eşidə böyümüşük. Amma ki, siz dediyiniz kimi elə stereotipləri bir gün kimsə qırır, bir gün yox, elə əvvəlki illərdə də, dövrlərdə də olub. Amma mən bir dəfə bir əhvalat eşitdim. Deməli, bir insan deyirdi ki, bibim haradasa özündən bir 10 yaş balaca bir kişi ilə ailə qurmuşdu. Amma onu hamıdan elə gizlətmişdilər ki, dövlət sirri kimi sanki. Amandır, heç kəs bilməsin. Nəyə görə? Və ümumiyyətlə, bu evlilikdə özündən böyüyə gedən həqiqətən mi xoşbəxt olur ailə quran və yaxud özündən balaca ilə ailə quran xoşbəxt olmur? Bu nə stereotiplərdir ümumiyyətlə aydın yaranıb bizim cəmiyyətdə? Baxın, evliliklə bağlı bizdə lap keçmişdə Romadan başlayaq. Hesab edirlər ki, həddi buluğa çatdısa bunu evləndirmək olar. Amma Romada belə bir qayda var idi. Həddi buluğa çatmış dövrdən 25 yaşa qədər adamın özünün razılığı və valideynlərinin razılığı lazımdır. 25 yaşdan yuxarı adam özü, valideynlərin razılığı olmadan belə ailə qura bilər. Sonradan kilisə gəldi, buna müəyyən qayda qanunlar don geyindirdi və s. Gəlin indi biz elmi faktlara nəzər salaq. Belə bir institut var, Amerika Ailə Münasibətləri İnstitutu. Bu, beynəlxalq bir institutu. Bəzən tamaşaçılar deyə bilər ki, bu, Amerika cəmiyyətinə xasdır. Amerika, bu, beynəlxalq tədqiqatları. O, bütün ölkələrdə öz tədqiqatlarını aparır. Və bunlar sosioloji sorğu aparıblar. Xoşbəxt ailələr neçə yaşında ailə qurublar. Və məlum olub ki, xoşbəxt ailələrin əksəriyyətində kişinin 27-32 yaş arası, qadının 23-25 yaş arası ailə quranda bu zaman boşanma ehtimalı 2 dəfə azdır, 50% azdır. Hətta onlar boşananlar arasında da statistik aparıblar. Məlum olub ki, bu yaş dövründə ailə quranlarda boşanma demək olar ki, olmur. 2 dəfə azdır. Bu, böyük rəqəmdir. Bəzən bizdə deyirlər 18 yaş, 19 yaş, 20 yaş ailə qurmaq lazımdır. Əslində, bu tamamilə səhv fikirdir, yanlış bir fikirdir. Bilirsiniz, 18... Sonra Vaqif müəllim, gəlin, tamamilə yanlış demək. O qalib müəllim, tamamilə deməkdir. Yəni, insan tamamilə yanlışdır. 18 yaşında bir insanın, istəyir oğlan olsun, istəyir qız olsun, sevdiyi obyektlə 25 yaşında bir insanın sevdiyi obyekt arasında xeyli fərq var. Əgər 18 yaşında qara gözlərə aşıq olursa, 25 yaşında artıq intellektə aşıq olur. Və bu zaman düşünürüm, mən bu ilə ömür qura bilərəmmi? Bu ilə uzun müddət yaşaya bilərəmmi? Sonra başqa bir misal deyəcəm mən sizə. Məlum olub ki, təhsilli insanların ailələri daha möhkəm olur. 18 yaşında ailə quran qız təbii ki, təhsil almayıb. Nə təhsil alacaq? Hətta institutu oxusa belə yarısı ömrünün imtihanlara bilməyəcək hazırlasın, uşağa baxsın və s. Onun təhsili də yarımçıq olacaq. Və təhsilin aşağı olması gələcəkdə ailələrdə konfliktlərin çoxalmasına gətirib çıxarır. İstəyir oğlan olsun, istəyir qadın olsun. Belə. Amma 25 yaşında artıq təhsil alıb, artıq cəmiyyətdə özünə bir mövqe tapıb, özünə bir yol tapıb ki, mən hansı yolla gedəcəm, mən mühəndisəm. Bu, oğlana aiddir, 25 yaşında. İstəyir qıza, istəyir oğlana aiddir olsun. Qızda dediniz, 23 yaşdan başlayıb. 23 yaşında. Təhsil artıq alıb, artıq bilir ki, cəmiyyətdə nə var, nə yox. Və 23 yaşında qız artıq dünyanı dərk eləyir və bilir ki, mən bu ilə yaşaya biləcəm və bunun intellekti nə cürdür, ailəyə baxışı nə cürdür, dünya görüşü nə cürdür. Yeri gəlmişkən siz bayaq sevgiyə toxundunuz. Bu yaxında... Mən ümumiyyətlə sevgi insanıyam. Mən sevgiyə hər meşə çalışıram ki, sevginin üstündə buraq məsələdir. Sevgidən yaranan ailədən daha çox mən insanlara nəyə tövsiyə edərdim? Dostluqdan qurulan ailələr adətən daha möhkəm olur. Sevgidir. Baxırsan, nə gözəl insandır, nə gözəldir. Vurulursan,
Sonra məlum olur ki, biz başqa-başqa adamlar. O gəzməyi sevir, mən evdə oturmağı sevirəm. O, tutaq ki, başqa tipdədir, mən tamamilə başqa tipdəyim. Əmələ gəlir komplek. Amma biz dostuq. Bizim dünya görüşümüz, həyatı baxışımız eynidir. İkimiz də gəzməyi sevirik. İkimiz də eyni cür kitablar oxuyuruq. Maraqlarımız üst-üstə düşür. Və bu zaman qurulan ailə adətən möhkəm olurlar. Və onlar bir-birlərini tamamlayırlar. Ona görə də mən həmişə gənclərə deyirəm, sevgi yox, dostluq axtarır. Mən bu adam oğlan olsaydı, mən oyla dost olardım, yaxud da qız olsaydı, mən oyla dostluq edə bilərdimmi? Və bu zaman ailə bir-birini tamamlayır və bu zaman boşanmalar demək olar ki, olmur. Nə gözəl. Bəli. Gəldik yaş fərqinə, sizin suala. Bioloji cəhətcən, ümumiyyətlə, qadın beyni daha tez yetişir. Daha tez, həm də yeri gəlmişkən daha effektiv işləyir. Maraqlıdırsa bunu deyə bilərəm sizə. Təbii ki, maraqlıdır. Bax, bu məqam xüsusilə maraqlıdır. Tərifləyin bizə. Deməli, tarix boyu kişilər gediblər ova və yaxud da başqa qəbilənin insanlarla döyüşməyə. Bizim beyin neyronlarımız xüsusi qoruyucu bir təbəqənin, futlərdir yaxud da, bir karopkanın, karop qutunun içərisindədir. Buna deyilər, qliya hüceyrələrin içərisindədir. Gediblər ova və yaxud da başqa qəbilənin adamları ilə döyüşür. Təbii ki, başlarından travma alıblar. O kişi yaşayıb ki, onun neyronları daha yaxşı qorunur. Daha qalın fütlərin içərisindədir. Daha yaxşı qorunur. O kişi yaşayıb və nəsil verir. Aydın oldu mu? Və nəticədə kişilərin beyninin çəkisi daha ağırdır. Qadınlara nisbətən 150 qram ağırdır kişilərin beyni. Çünki neyronların hesabına yox. Qadınların da kişilərin də beyində eyni qədər neyron var. 80-90 milyard neyron var. Sadəcə kişilərin beyin neyronları daha yaxşı qorunduğu üçün bu kişilər sağalıb nəsil ediblər. Nəticədə nə alıb? Bizim bilimiz, savadımız nədən asıldı? Neyronlar arasında əlaqələrdən. Neyronlar arasında əlaqələrin yaranması kişilərdə bir qədər çətin gedir. Ona görə hansısa bir şeiri və yaxud da xarici dili qadınlar kişilərə nisbətən daha tez mənimsəyirlər, daha tez əzbərləyirlər. Bizdə o qoruyucu qabıq yoxdur. Qoruyucu qabıq var, var. Amma zəifdir. Nazik. Və neyronların bir-birilə əlaqə yaratması daha asandır, daha tez baş verir. Və ona görə də qadın beyni eyni yaşda biz oğlan və qızı götürsək, qız oğlan nisbətən daha çox dünya görüşünə malikdir. Və nəticədə qadın beyni 5 yaş elə bil kişidən üstündür. Ona görə aradakı fərq, yəni kişinin yaşı qadından 5 yaş yuxarı olanda bu ideal sayılır. Amma təbii ki, istisnalar da var, təbii ki, başqa cür də ola bilər. İstisna həmişə var. Bəli. Amma alimlərin biologiya nöqteyi nəzərdən, elm nöqteyi nəzərdən hesab edirlər ki, arada 5 yaş fərq ideal bir yaş fərqidir. Anda düzgün seçim eləmişik də demək ki. Bəs biz peşəkar nöqteyi nəzərdən yanaşsaq, insan fiziki və mental olaraq nə zaman evliliyə hazır olur? Yəni, bu söhbət təkcə yaşdan getmir. Elə insanlar var ki, 20 yaşında, 30 yaşında insanı daha ağırlıdırlar əlbəttə ki. Ancaq biz qarşımızdakı insanın və özümüzün evliliyə hazır olub olmadığını nədən müşahidə edə bilərik, ölçə bilərik? Mən sizin sualınıza cavab verəcəm, amma sizin sualınıza cavab verməmişdən qabaq, bayaqki sujetdə deyilən bir məsələnin üstündən xətt çəkərək demək istəyirəm. O, həm adət ənələrə aiddir, həm buna aiddir. Erkən nikahlar məsələsi və bəzi yerlərdə, bəzi geri qalmış ailələrdə bu adi bir şey kimi baxılır. Bu, əsasda qadınlarda erkən nikahlar olur. Bu, həm orqanizm üçün olduqca gələcəkdə ciddi fəsadlar törədə bilər. Həm psixoloji cəhətcən, həm də şiddət və s. cəhətcən, yəni hazır olmayan bir insan, bala deyə uşaqdır da, uşaq. Uşaq və birdən-birə başqa bir mühitə düşür, başqa mühitə adaptasiyası olması, uyğunlaşması çətinlik çəkir və o, belə deyək, psixi travma alır. Yəni, bundan qaçmaq lazımdır. Gəldik sizin sualınıza. Baxın, insanlar nə qədər çox çətinlik çəksələr, əziyyət çəksələr, o qədər müdrik, dünya görmüş və ağıllı olurlar. Nə vaxt hazır olmaq olur? İnsan özü üçün müəyyənləşdirir. Mən hazıram mı? Mən ailəmə baxa biləcəm mi? Və bundan ötürü hər bir həm qadın, həm kişi məsuliyyət hissi adlanan bir his var. Onu yaşamalıdır. Mən
baxacağım uşaqlarıma, baxa biləcəyim uşaqlarıma? Əgər insan özünü hazır hesab edirsə, ana olmağa, ata olmağa, ailəsinə baxmağa, bunu eləyə bilər. Bayaqlarım 18 yaşından 25 yaş arası dedilər. Bilirsiniz, bu dövrdə 18-25 tələbəlik başlayır, gənclik başlayır, müstəqil həyatın ilk addımları başlayır və insan bu dövrə çoxlu səhvlər buraxır. Bəlkə də siz eşitmişsiniz, biz deyirik, mənim indiki ağlım o dövrdə olsaydı, bu səhvlər eləməzdim. Hı hı. Amma mən deyirəm ki, əgər bu səhvlər eləməsəydim, mənim indiki ağlım olmazdı. Bizim elədiyimiz hər bir səhv addım bizə nəyisə öyrədir, beyində negativ emosiya mərkəzini oyadır və beyin gələcəkdə bunu eləmə, bunu eləmək olmaz adlı bir proqram işə salır. Və ona görə də artıq 25 yaşdan sonra insan bir qədər kamilləşib, daha ağıllıdır, həyata nisbətən başqa gözlə baxır. Amma 18 yaşa qədər, insan 16 yaşa qədər valideynlərin himayəsi altında alıb, valideynləri xüsusilə də indiki dövrə əl köyün baxırlar, nə ürək istəsə verirlər, həyatın nə olduğunu bilmir, adicə işə gedir, müdür acıqlanan kimi acıq eləyir, işdən çıxır və s. Naz eləyir, belə-belə nə olduğunu bilmir və belə bir vəziyyətdə ailə quranda təbii ki, dedikod olacaq, təbii ki, söz-söhbət olacaq və boşanma başlayacaq işte və alınmayacaq. Ona görə məhz, bir daha təkrar edirəm, kişilər üçün bu beynəlxalq statistikada, o cümlədən Azərbaycan da xastır, 27-32 yaş arası kamilləşmiş dövr hesab olunur. Qızlar üçün 23-27 yaş arası dövrdə ailə qurmaq ideal sayılır, yaxşı sayılır və boşanmalar az. Və daha bir maraqlı bir faktla deyim. Məlum olub ki, həmin o Beynəlxalq Araşdırmalar İnstitutu qərar gəlir ki, əgər kişi 35 yaşdan sonra ailə qurursa, yenə boşanma halları çoxalır. Çünki 35 yaşa qədər bu öyrənib tənha yaşamağa, bu şəkildə həyatını qurub nə və birdən-birə evdə kiminsə əmələ gəlməsi onu diskomfort yaradır və 35 yaşdan sonra evlənənlərdə boşanmaları çoxalır. Ona görə oğlanlar 27-32 yaş ideal bir yaşdır. Bir məsələ də var. Məsələn, boşanma ilə bağlı biz danışırsa, məsələn, mən oxumuşdum, ilk 5 ildə boşanma faizləri 25 ildən sonrakı boşanma faizləri ilə eynidir. Yəni, bir ailə ilk 5 ildə nə qədər boşanma faizlə biz rastlaşırıqsa, bir ailə 25 ildən sonra da eyni göstəricidir və az da deyil. Yəni, insanlar bir yerdə 5 ilə öyrəşə bilmirlər, boşanırlar. 25 ildən də sonra görürlər ki, səhv öyrəşiblər. Yəni, belə fikirləşəndə də. Yəni, heç lazım deyil bir şey öyrəşmək və boşanmaq da lazımdır. Burada mütləq, yəni, mən bunu nəyə görə deyirəm? İstənilən halda biz yenə də onu təkrarlayırıq ki, istisnalar var, amma sizin danışdığınız daha çox elmi, bədənin və ruhun, Azərin demişkən, Azərin sualından da götürsək, bədənin və ruhun, yəni beynin hazır olduğu bir dövrləri biz danışırıq da. Amma burada bir məsələ də var. Bizim mentalitet. Məsələn, 30 yaşında bir burada xanım dedi ki, məncə 30 yaşında ailə qurmaq yaxşıdır. Mən çox razıyam. O, indi müasir dövrdə gənclərin fikridir. Heç nə deyə bilməri. Mental dəyərlərlə bağlı bizim adət-ənənələrimiz var axı. Hələ biz o valideynlərdənik ki, bizim üçün gəlib məsələn 30 yaşında mən ailə qurmaq istəyirəm qız desə, o biraz elə bil ki, o əvvəlki gördüklərimizə o qədər də uyğun deyil. Bəs bu halda gənclər nə etməlidir və biz özümüzdə nəyi dəyişməliyik? Yəni bu adət dəyişməlidir artıq, buna yanaşmamız dəyişməlidir. Çünki elə vaxtlar var idi ki, qızın 18 yaşı olanda artıq məsələn ərə getməmişdisə, adı qarmış qızlar siyasındaydı. Yox, o vaxtlar var idi, amma bəli. Amma 18 yaş məncə məsələn şəxsən mən düşünürüm ki, uşaqdır. Hələ o böyüyən bir adam deyil ki, başa düşdün evlilik nədir. Bax, bu mental dəyərlərlə bir yerdə, müasir dövrdə yaranan adətlər, bunlar qalib mənim bir-birlərinə necə səsləşir və biz burada nə etməliyik? Baxın, çox vaxtı boşanmalardan başladı siz sualınızı. Boşanmaların səbəblərindən biri də odur ki, qızın valideynləri düşünür ki, ay aman, mənim qızım evdə qalar, qarıyar və bəzən hətta öyrənmədən, tanıyıb bilmədən belə tək ki kimsə gəldi, tək ki bunu alsınlar, 23 yaşı var, 24 yaşı var, bu qarıdı, qaldı, bu mən nə qaracam? Yəni bunu faciə kimi qəbul edirlər. Narahat olmaq lazımdır öyle. Qız özü, istəyir oğlan olsun, istəyir qız olsun, özünü hazır hesab eləyəndə və öz yarısını belə deyək, tapanda, hiss eləyəndə o belə deyək, avtomatik olaraq həll olunacaqdır. Yəni bundan öncə həyəcan təbili çalmaq və sair lazım deyil. Yəni o adəti unutmaq lazımdır. İnsan özü hazır olmalıdır və İnsan özü evlənməyə, hazır olmalıdır özü və özü qərar gəlməlidir ki, mən bu adamdan evlənmək istəyirəm. Yavaş-yavaş o adət də köhnəlir. Mən hiss eləyirəm, son dövrlərdə qurulan ailələrin əksəriyyətində mən görmüşəm ki, qızın 23-24-25 yaşı var əksəriyyətində. Yəni tələsmək,
həyəcan təbli çalmaq və s. lazımdır, öyle nə inəmək lazımdır, qıza savad vermək lazımdır. Fransızların bir sözü var, ən gözəl qadın intellektual qadındır. Qıza savad versə, tərbiyə olsa, o mütləq onun qiymətləndirən bir kəs tapılacaq ki, onunla ailə qurmaq istəsin, neçə yaş olmağından asılı olmayaraq. Bir de tapılmayacaqsa nə olacaq? Bizim cəmiyyətdə belə bir stereotip var ki, ümumiyyətlə elə insanlar var ki, ailə qurmaq istəmir də, özü-özü ilə çox xoşbəxtdir. Yəni, nəyə görə hər kəs o insana mütləq şəkildə sırıyır, təlqin edir ki, sən mütləq ailə qurmalısan, istər kişi, istər qadın. Bilirsiniz. Bir növ natamamlıq kompleksi aşılanır. Amma həmin insan xoşbəxtdir, dünyanı gəzir, səyahət edir, kariyerasında uğurludur. Yəni, hər şeyi çox gözəl bir... Fərqindədir də, yəni bilir niyə ailə qurmalı. Fərqindədir və istəmir, ailə qurmaq istəmir. Söyləyir ki, mən ailə qurmaq üçün, yəni evimdə, öz o alanımda da, öz mühitimdə kənar şəxs istəmirəm. Mən özüm-özümlə mən xoşbəxtəm və necə yaxşı başa düşürəm həmin insanları. İstəmir, amma niyə görə bizə analar deyir, atalar deyir, bibirlər, xalalar, hər kəs müdaxilə edir. Nəyə görə bu belədir və bir qədər 30-u keçəndən sonra bu təzik lap çoxalır. 30-dan 40-a kimi lap çoxalır bu təzik. Hər bir valideynin arzusudur evladının xoşbəxt görmək və şad görmək. Və yeri gəlmişkən ailə qurmaq təkcə insana xas olan da ölü. Bu demək olar ki, bütün canlılara xasdır. Yeri gəlmişkən öz ailəsinə ən sadiq heyvan, bilirsiniz hansı heyvandır, tarla sıçanıdır. Onlar adətən xəyanət eləmirlər. Belə deyək ki, yəni ailə qurmaq... Şansları yoxdur ona görə. Yox, şansları var, olur qəbilələr yaşayırlar və sadiqdirlər. Deməli, bu quşlarda da var. Bütün canlılarda ailə məsələsi var. Çünki insanın bütün canlıların bioloji missiyası, bir daha deyirəm, nədən ibarətdir? Mümkün qədər çox həyatda qalmaq, bunun üçün bizdə anadan gəlmə tələbatlar var, yemək, içmək, yeni informasiya almaq və s. O cümlədən öz genlərimizi ötürmək, özümüzdən sonra evlat qoymaq, nəsil qoymaq. Və bu da anadan gəlmə proqramdır. Biz, baxın, qız uşaqları doğulurlar və kuklalarla oynayırlar, kuklanı yatdırır, oyadır. Beyin onu gələcəkdə an olmağa məşqil etdirir o kuklaların üstündə. Belə, yəni ki, bu bioloji bir şeydir və insanlar da, valideynlər adətən nədən narahatdırlar? Mənim qızım qocalanda bu tək qalacaq, yaşdaşanda buna baxan olmayacaq, kimsəsiz olacaq, mən ölüb getdim bu, amma ailəsi onun arxayındır ki, bunun əri var, artıq bunun uşağı var, hansı ki gələcəkdə ona baxacaq, ona xəstələnəcək, otaq ki, həkim aparacaq müəyyən azim. Ona görə valideynlər istəyirlər ki, evlatlarının ailəsi olsun və rahat dünyadan keçsinlər. Belə. Amma kimsə, siz demişkən, istisnalar var, kimsə tək yaşamaq istəyir və bu cür xoşbəxtdir, o xoşbəxt yaşasın. Amma istənilən halda ailə qurmaq yaxşı bir şeydir, lazımdır və hər bir canlı istəyir ki, genlərini ötürsün. Genlərini ötürsün və yaşasın. Bu, yenə deyirəm, beyində olan anadan gəlmə proqramdır. Əgər bu proqram istənilən beyində olan tələbatlar təmin olunanda biz özümüzü xoşbəxt hiss edirik, azmışıq, gidik, xoşbəxt hiss edirik, susuzlamışıq, su içdik, xoşbəxt hiss edirik, səyahətə getdik, yeni informasiyalar aldıq, xoşbəxt hiss edirik, çətin vəziyyətdən çıxdıq, bu agresiv və yaxud da qorxudan özümüzü xoşbəxt hiss edirik. O cümlədən sevdiyimizlə görüşdük. Bu, sevgi proqramda, hipotalamusda yerləşən bir vacib bir proqramlardan biridir. Özümüzü xoşbəxt hiss edirik. Sadəcə, imkan yaratmaq, üstünə getməklə, təzyiqlə yox, imkan yaratmaq lazım ki, adam öz yarısını tapsın və öz yarısını, onu tamamlayan bir adamla xoşbəxt həyat yaratsın. Ancaq mən düşünürüm ki, yəni evlənmək, ailə qurmaq sırf uşaqları olsun, artsınlar və s. demək deyil. Yəni mən düşünürüm ki, bu düzdə Azərbaycanda çox az olsa da, xaricdə ümumiyyətlə heç uşaq sahibi olmamağı seçən cütlüklər, ailələr var. Mən bioloji nöqtəyi nəzərdim. Əlbəttə ki, biz ümumiyyətlə hər hansı bir şeyə bizim beynimiz, bilmirəm sözünü deməkdənsə, hansısa bir məna verir. Mən acizə bir misal deyim, belə bir deyim var, siz də buna razısınız, dünyanı gözəlliyi xilas edəcək.
dünyanın gözəllik necə xilas edəcək? Gözəllik niyə xilas eləsin? Yox, mən sevgi. Gözəllik ona sizin dediyiniz hər bir şey sizin verdiyiniz mənadır. Yəni gözəllik beyninizin verdiyi mənadır. Amma orada məna var. Yəni gözəllik ona görə ki, gözəl insanlar bu dünyanı qoruyacaq və orada sırf görünüşlə gözəlliklə bağlı deyil. İtiraizmə quruluşunda gözəl insanlar olmayıb, insanlar inkişaf edib və bax insanlar olmayan bir dünyalarda amma gözəl əsərlər yaradıblar. Biz də ona baxanda gözəllik görürük. Belə deyək də, bizim beynimiz bilmirəm sözündən çox. Nəyəsə bir məna, o cümlədən evliliyin bioloji mənası genləri ötürməkdir. Biz ona məna veririk, başqa-başqa sevgiyə aid şeirlər yazırıq, romanlar yazırıq, oxuyuruq, ideal bir şeylər düşünürük. Məsələn, bunlar hamısı bizim beynimizin ona verdiyi nədir? Amma bioloji nöqteyi nəzərdə sırf bunun əhəmiyyəti ondan ibarətdir. Və mən bayaq da istəyir uşaq olmaq cəhətcən, istəyir ailənin möhkəm olması cəhətcən, o yaşı beynin hazır olmasına görə deyirdim. 18 yaşında ailə quran insan o qədər səhvlər eləyəcək. Hətta qadına şiddətlə törədə görsədə bilər, əgər oğlanın 18 yaşı varsa, emosional çılğın bir adamdır. 25-30 yaşında insan artıq dünyanı dərk eləyir, müəyyən səhvlər eləyib, müəyyən özünə yer tutub və başqa söz eləsək, kamilləşib. Bax, sizə bir misal deyim də. Uşaqlar balaca olurlar. Adi bir şeyin üstündə dalaşırlar. Adi bir oyuncağın üstündə bir-birini qırırlar, dalaşırlar. Yavaş-yavaş böyüyürlər. Gəldik yengetməlik dövrünə. Toyda kimlər dava salır, dalaşırlar. Belə deyək də, təhsil almayan belə adamlar. Yox, içkili insan. İçki, niyə? Təhsil də alırlar, amma içkili. Təhsil alan alimlər, mən görməmişəm ki, ziyalılar toyda oynamaq üstündə, hətta içsələr belə dalaşırlar. Mənə elə bir rast gəlməyir. Sadəcə olaraq güzəşdə gedirlər, güzəşdə getmək müdriklik əlamətidir yeri gəlmişkən. Güzəşdə gelir və gəlir ki, yaşlı insanlar, qocalar ümumiyyətlə çox nadir hallarda dalaşırlar. Aydın olun. Yəni, insan yaşad olduqca daha da kamilləşir. Və bu yaş dövrü məhz kamilliyin zirvəsi hesab olunur. Hətta 35-40 yaş insan həyatının kulminasiya nöqtəsi hesab olunur. Yəni zirvəsi hesab olunur. 45 yaşa qədər nəyə çatdın, çatdın, ondan sonra uca artıq eniş başlayır. Yəni bu yaş dövründə həmin o insan həyatda öz yolunu, öz cığırını tapandan sonra əlbəttə ki, evlənə bilər, ailəsini qura bilər, uşaqları ola bilər və s. Ancaq bu tez evlənmə və düzgün qərar verməmə, mən düşünürəm, eyni zamanda ailədən də gəlir. Necə? Məsələn, biz deyirik ki, uşaq olsun, uşaq məktəbə getsin, universitetə qəbul olsun, universiteti bitirsin, magistratura qəbul olsun, ailə qursun, uşaq olsun, ikinci uşaq olsun. Yəni, bu təzyiq həmişə davam edir, düzgün. Tamamilə doğrudur. Yəni, bunun uşaqlara qarşı ümumiyyətlə bu qədər təzyiq nə dərəcədə doğrudur və valideynlər necə maariflənməlidirlər ki, uşaqlara qarşı bu təzyiqi göstərməsinlər ki, onlar da belə təzyiq altında qalıb yanlış qərarlar verməsinlər. Ümumiyyətlə, valideynlər bir şey bilməlidir. Lapis, ümumiyyətlə, ailə qurmaqdan yox. Biz anadan oluruq və bizim ən çox güvəndiyimiz insanlar anamız, atamızdır. Və 2-3 yaşında uşaq başlayır soruşmağa, o nədir, o nədir, bu niyə belə olur, belə olur. Çünki beyində qarma-qarışıqlı var, əşya var, adı yoxdur. Nəsə hadisə baş verir, bilmir nədir. Və ata-ana informasiya verir uşağa. Və onun verdiyi informasiya əsasında uşağın beynində ətraf aləmin sözlərlə modeli yaranır. Hər bir kəsim özündə xüsusi bir model var beynimizdə. Əgər insan yapondursa, tutaq ki, atanasa aparır Buddanın məbədinə, Buddadır, bu heykəl görəndə belirləmək lazımdır, Hindistandırsa və yaxud da xristiyandırsa, xaç aparırsa, müəyyən model yaranır. Və sən 18 yaşında mütləq ədə getməlisən və bu şəkildə təlqin edirsə uşağın güvəndiyi insanlar, valideynləridir. Və onun bütün gələcək həyatı həmin modelin əsasında qurulur. Həmin modelə görə də başlayır, ya agresiv olur, ya dalaşqan olur, ya güzəşdə gedən olur, ya təhsilə istiqamətlənir, alim olmaq istəyir və s. və s. Ona görə də valideynlər uşaqların tərbiyəsi ilə onda o modeli düzgün yaratmalıdırlar. Əgər düzgün yaratsalar, qız 18 yaşına çatanda özünə sevgi axtarmayacaq, gedəcək kitablarla maraqlanacaq. Əgər ona yaransan, 18 yaşında sən ərə getməlisən, bax o qız, bax Fatmanın o qızı belə getdi, filan kəs belə getdi, bu da özünə axtarıcı sevgili ki, mən mütləq ərə gedim. Onun artıq oxumaq fikri yoxdur. Amma yox, sən oxumalısan, oxusan daha yaxşı yaşaya bilərsən, bu şəkildə kitaba, təhsilə maraq yaransa, yeri gəlmişkən kütləvi informasiya vasitələri, xüsusən də televiziyalar bunun üzərinə elmi təbliğ eləmək istiqamətində əhəmiyyətli addımlar atmalıdırlar. Elmi kütləvi, elmi sevdirmək
istiqamətində addımlar atılmalıdır ki, yeni yetişən nəsildə artıq özlərini hansısa şov aləmində hiss eləməsin, özünü başqa evlilik və s. dalaşmalarda hiss eləməsin, fikirləşir ki, mən həyatda özümü yer tutmalıyam. Yer tutanda mənim həyatım xoşbəxt olacaq. Yəni deyirəm, təhsilli insanların boşanmaq ehtimalı çox aşağıdır, iki qat aşağıdır. Yeri gəlmişkən, həm bir məsələni mütləq istərdim sizdən soruşum, sizin fikriniz mənə maraqlı oldu ki, bu evlilik proqramları var da, Türk kanallarında da, bizdə də vaxtı ikən olub, indi bilmirəm var, yoxdur. Yəni, açığı orada baş verən prosesləri bütün ölkə adətən müzakirə edirdi. Necə baxırsınız, bu proqramlar bizim gənclərin lehinədir, yoxsa əleyhinədir? Əleyhinədir. Bir mənalı əleyhinədir. Əlbəttə ki, hətta mən deyim ki, həmin proqramlar ən reyting qazanan bir proqramlar idi. Ən çox reyting qazanan proqramlar idi. Çox yaxşı ki, onu aradan götürdülər. Bizim ölkədə belə bir şey yoxdur. Yəni ki, olmasın, hə? Olmasın. Çıxıb, kimsə, mən gəlmişəm, evlənmək ciddi bir məsələdir. Sən adamı tanımalısan, onunla bir münasibətdə olmalısan, ünsiyyətdə olmalısan, sizin maraq... Yoxsa şəkildə, televizorda gördüm, filan kəs özünü ər axtarır. Amma gəlirdilər ora həmin o proqramlarda. Bir də bir bütün ölkə baxır. Yəni, bu adam varsa, əgər ki varsa, hər kəs bundan halə olur. Maraqlıdır da sadəcə olaraq, maraqlıdır. Bilirsiniz necədir? Teatr, nədir bu... Baxırdılar o verilişlərə, çox vaxt da özlərinə şükür eləyirdilər. Qalibə, bir dənə məsələ var. Bax, məsələn, biz adət-ənənələrimizdən danışırıq, mental adətlərdən və evliliklə bağlı, amma tez deyək. Əslində, bizim adət-ənənələrə baxanda çox gözəl adət-ənənələrimiz var. Məsələn, nişanlılıq dövrü. Sən nişanlı olanda bu insanı tanımaq imkanın var və mütləq evlənməli deyilsən, onu 2 ilə, 3 ilə də uzada bilərsən, adamı tanıya bilərsən, qərar versən, evlənmirsən, yoxsa evlənirsən. Və bir boşanmaqla da bağlı, məsələn, bilmirəm, əlbəttə ki, biz indi danışırıq ki, necə daha düzgün ola bilər, amma yenə təkrar edir. İstisnalar var, 18 yaşında evlənib, mənim anamın 18 yaşında ailə qurmuşdu, anama salam göndərin və 19 yaşında mən dünyaya gəlmişəm bu gözəllik. Yəni, istisnalar təbii ki, var, mütləq olmalıdır. Boşanmaq özü də axı adi həyatı hadisədir. Mən razıyam sizlə, biz evliliyə çox ciddi yanaşmalıyıq. Düşünməliyik ki, bu olmamalıdır. Amma olanda belə biz oradan nəyəsə qazanırıq. Yəni, bunun, boşanmanın özünün belə bizim mental dəyərlərimizdə elə bir qəbul eləməmək şeyi var. Axı, bu belə deyil, bu həyatdır. Mən boşana da bilərəm. Mən boşana da bilərəm. Təzədən, yenidən ailədə qurab. Yəni, bu həyatdır. Həyat əslində o gözlənilməyən situasiyalardır da. Bizim mental dəyərlər bunu qəbul eləməyə hazır deyil. Məsələn, o Şəfanın dediyi o misala oxşuyur. Ümumiyyətlə, evlənmək istəmirəm. Yəni, belə şeylər var da. Biz çalışırıq ki, ümumiyyətlə, boşanmalar olmasın. Olsa da az olsun. Əlbəttə. Və boşanma heç də cinayət deyil. Və onu heç də cəmiyyət qınamır və bəzən insanlar bir yerdə yaşaya bilmirlər. Bunun sivil şəkildə ayrılmaq da olar. Bizdə axı sivil şəkildə ayrılmaq olurmu? Bəzi hallarda olur da, nadir. Çox nadir hallarda olur. Bu belə. İkincisi də ki, nədir? Boşanmağın nəyə görə? Təkcə bizdə yox, bütün qərbdə onun əleyhinədir. Uşaq travma alır. Uşaq ya atasız, ya anasız böyüyür və o müəyyən dərəcədə kompleks yaşayır. İstəyir qız olsun, istəyir oğlan. Valideynin birindən məhrum olanda istərsəməz müəyyən dərəcədə gələcəkdə psixoloji travma alır və belə adamlar gələcəkdə evlənəndə yaxud da ərə gedəndə çətinlik çəkirlər, qorxurlar özlərinə həyat yollaşı seçəndə. Və ona görə də mümkün qədər evlənəndə elə evlənmək lazımdır ki, gələcəkdə boşanma barədə düşünməyək. Bəli, və bir dənə də məsələ var, bu sözü çox sevirəm, biz sağolaşmalıyıq. Bir-birinə yola getməyən ananın, atanın yanında qalan uşaq, inanın ki, o boşanan uşaqdan, boşanan ailə cütlüklərdən daha çox travma alır. Ona görə sevgi dolu bir ailədə uşaqlarımızı böyüdək isə təşəkkür edirik. Bir Qalib Əsədov idi qonağımız, həkim, nevroloq və biz bugünləri mental dəyərlərimizdən evliliyin yaşı varmı sualına cavab axtardıq. Biz ümumiyyətlə maraqlı suallara cavab axtarırıq. Diktavam belədir. Sabah da belə olacaq. Sağ olun. Görüşərik. Sağ olun.